Yanğınlardan sonra 1000-dən çox insanın itkin düşdüyü Amerika Birləşmiş Ştatlarından Havay ştatının Maui adasında axtarış əməliyyatları davam edir. Bu barədə Havay adalarının qubernatoru Josh Green məlumat verib. Onun sözlərinə görə, itkin düşən 1050 nəfərin axtarışı bir neçə həftə çəkəcək. Qeyd edək ki, Havay arxipelagının kiçik adalarından biri olan Maui adasında meşə yanğını avqustun 9-da başlayıb. Güclü külək səbəbindən yanğın qısa zamanda turistik Lahaina şəhərinə də keçib. Nəticədə şəhər tamamilə yanıb. İnsanlar saqqalmaq üçün özlərini okeana atıblar. Onlar sahil mühafizəçiləri və könüllülər tərəfindən xilas ediliblər.